Salam, sizinlə Nargül Rəhimovdur. Aeroport yolundayıq. Hansı zolaq daha təhlükəsizdir? Hansı zolaq daha məsləhətlidir? Baxır günün hansı yarısında və baxır kimin üçün. Əgər sizin təcrübəniz bir yıldan artıq deyilsə, mən sizə sağdan ikinci zolağı məsləhət görürüm. Hansı ki, həmin zolaqla mən indi hərəkət edirəm. Niyə sağdan birinci zolağı məsləhət görmürəm? Həmin zolaqda avtobuslar tez-tez dayanacaqlarda dayanır. Yanacaq doldurma stansiyalarından müxtəlif avtomobillər çıxırlar. Ona görə təhlükə mənbəyidir. Sizin üçün əgər təcrübəniz azdırsa, ən salamatı zolaq sağdan ikinci zolaqdır. Siz bilirsiniz ki, aeroport yolunda sürət rejimi sağdakı zolaq 70, mən getdiyim zolaq 90, soldakı zolaqlar 110-dur. Əgər sizin təcrübəniz 3 ildən, 4 ildən çoxdursa, əlbəttə siz sürətlə getmək istəyəcəksiniz. Bu zaman sizin üçün ən təhlükəsiz zolaq hansı olar? Sağdan üçüncü zolaq. Mən getdiyim indi soldan ikinci zolaq ən təhlükəsiz zolaqdır. Bu zolaqda da 110 km saat həddi qoyulub, ən sol zolaqda da. Bəs niyə mən sizə ən sol zolaqla getməyə məsləhət görmürəm? Burada 3 səbəb var. Birinci səbəb odur ki, siz maksimal 110 km sürətlə də getsəniz, mütləq arxadan 150 ilə, 140 ilə, 160 ilə gələn maşınlar peyda olacaq, sizə diskomfort yaradacaq, siqnallar verəcəklər, ışıq yandıracaqlar və sizə mane olacaqlar. Siz özünüzü yaxşı hiss eləməyəcəksiniz. Bu birinci səbəb. İkinci səbəb ondan ibarətdir ki, sol zolaqda əgər sağınızda da maşın varsa, siz qaça bilməyəcəksiniz. Mən nəyi nəzərdə tuturam? Tutar ki, siz, bax, mən getdiyim zolaqla gedirsiniz, sizi soldan hansısa avtomobil sıxdı, sağınız da boşdur. Siz kəskin, bax, belə hərəkət edərək həmin avtomobildən qaça bilərsiniz. Ancaq ki, siz bu ən sol zolaqda olsa, sağınızda da maşın olsa və o sağdan sizi sıxsa, sizin qaçmağa yeriniz olmayacaq, solda bordyurdur. Səbəblərdən ən axırıncısı da odur ki, gəlin zolağı dəyişək, yenə də ən təhlükəsiz zolağı götürək və söhbətimizi davam elətdirək. Və səbəblərdən ən axırıncısı odur ki, bax görürsünüz, adam dayanıb orada. Adam dayanıb və yolu qaçmaq istəyir. Həmin adam sütunun arxasında da ola bilər. Həmin insanı vura bilərsiniz. Ona görə, əgər siz təcrübəniz artıq çoxdursa, deməli, soldan ikinci zolağı götürürsünüz, 110-luq zolağı. Bəs nə zaman ən sol zolağa çıxırsınız? Əgər qarşınızda 90 km, 80 km sürətlə kimsə yavaş gedirsə, bu zaman siz, deməli, ötməyə gedirsiniz, sol zolağa çıxırsınız, həmin avtomobili tutaq ki, bax belə ötürsünüz. Ondan sonra yenə də məsləhətdir ki, öz soldan ikinci zolağınıza qayıdasınız. Bir əlavə də verim, əgər siz gecə vaxtı avtomobil sürürsünüzsə, mən sizə məsləhət görürəm, istəyir təcrübəniz az olsun, istəyir təcrübəniz bir neçə il olsun, bax, mən tuturum kimi sağdan ikinci zolağı tutun. Niyə? Qaranlıq vaxtı düzdür, bu yol işıqlandırılır, amma bəzən hansısa dirəklərdə işıq yanmır və yaxud işıq zəifdir, o qədər güclü deyil. Ona görə siz 110-dan getdikdə, sol zolaqlarda 110-dan getdikdə, piyada, qara giyimdə, bilirsiniz ki, qış vaxtı piyadalar qara giyinirlər nədənsə, kimsə yolu qaçsa, siz avtomobili saxlaya bilməyəcəksiniz. 110 sürətlə getdikdə avtomobili saxlaya bilməyəcəksiniz. Ona görə qaranlıq vaxtı, günün qaranlıq vaxtı, mən sizə məsləhət görürəm, yolun sağdan ikinci zolağı ilə 90 km-dən artıq olmayan sürətlə hərəkət edəsiniz. Diqqətinizə görə çox sağ olun.